Tokla balıq tutmaq olar mı? Xeyr olmaz. Nə üçün dedim olmaz? Çünki bir olmaz vardır şəri nöqteyi nəzərdən, təklifi baxımından. Biri də vardır ki, vəzə baxımından, yəni tutulan balıq halaldır yoxsa haramdır. Birinci şəri nöqteyi nəzərdən, təklifi baxımından deyək. Siz tok buraxanda dənizə, bir gölə bir kanala. Deyək ki, bir 10 balıq ovlayırsınız, tutursunuz. Yüzlərlə, bəlkə minlərlə, bəlkə də milyonlarla balığın kürüsünü hədərə verirsiniz. Onun balalarını məsələn öldürürsünüz. İndi deyin ki, kürü vaxtı deyil. Elə bir vaxtdır ki, kürü vaxtı deyil. Bəli. Əgər değilsə, kiçik balıqların ölümünə səbəb olursunuz çoxlu çoxlu. Bunlar israfdır. İsraf da haramdır. Amma bunların hamısını nəzərə alsaq ki, bunların heç biri olmur. Yəni harama qalşa gəlmir. Kürü aradan getmir çünki kürü vaxt tökmə vaxtı deyil. Kiçik balıqlar yoxdur ya elə o qədərində elektrik cərəyanı ora buraxılır ki, balıqlar ölmür. Belə olan halda kiçik balıq ölmür, təbii ki, böyük balıqlar da ölmür. Ölməyəndə işqalı yoxdur. Götürün suyu bayırda ölərsə bu halaldır. Bayırda ölərsə bu halaldır. Bəs bu halda caizdir və bayırda ölərsə halaldır. Yox, elektrik cərəyanını buraxmısınız. İndi günah deyətsəniz yetmişsiniz. Kiçik balıqlarda ölüb, böyük balıqlarda ölüb yığırsınız. Bu böyük balıqlar çünki hər halda balıq suda ölürsə bu haramdır.